44 günlük vətən müharibəsinin qəhrəmanı Delçin. Məsum və saf çöhrəsi ilə ilk videosundan minlərlə insanın ürəyinə yol tapan, beyninə həkk olunan vətən oğlunun cəmi 20 yaşı var. 10 yaşından ana torpağa, bayrağa sevgisi onun ürəyini büsbütün qərq edib. Vətən müharibəsində qəhrəmanlıq tarixinin yazılmasında Elçin Səmədovun imzasının olması da məhz bu sevgiyə bağlıdır. Canımı çox istəyirəm, bayrağımı, torpağımı. Ən böyük arzum bayrağımız Qarabağda dalğalanını görmək. Elçin müqəddəs Qarabağ torpaqlarımızda dalğalanması naminə canından belə keçməyə hazır olduğu üç rəngli bayrağımızı başının üzərinə asıb. O bayrağa baxdıqca gözlərindəki sevinç və qürur hissini duymamaq mümkünsüzdür. Hansı şəraitdə necə böyümək şərt deyil. Şərt Elçin kimi özündən, yaşından və baxışlarından nəhəng ürəyə və vətən sevgisinə sahib olaraq böyüməkdir. Müharibə sentyabrın 26-sı axşam getdi. 27-si səhər 8-in yarısı döyüş başladı. Könüllü getdi, hə? Əsgər idim. Dedilər, gənc əskərsən sən, ora getməyin düzgün döyülü, nə bilim, biraz komandir əsəbləşdi. İmkan vermirlər ki, sən gənc əskər düz gəlmir də döyüş. Amma yenə dirəndim, məcburiyyət qarşısına getdim. Vətəni qorumaq. Getməli idim, o iştirak da eləməli idim. Çünki boynumun borcu torpaq. Torpaqlarımız düşmən tapdağı altında nə qədər qalmalı idi. Ürəyim dözmürdü. Elçin, bax, otağa girəndə sənin başının üstündə Azərbaycanın üç rəngli, ayrı ulduzlu bayrağını gördüm. Və hər saniyə sən o bayrağa əl uzadıb, onu tumarlayırsan. Vətən, bayraq, nədir sənin üçün? Tam... Qəlbimdə tam başqa hiss o. Canımı çox istəyirəm, bayrağımı, torpağımı. Sənə qurban, Allah sənə xoşbəxt edəsin. İnşallah sağalacaqsan, tam sağlam ayağa qalxacaqsan. Bax, sağalandan sonra ən böyük arzun nədir? Ən böyük arzum bayrağımız Qarabağda. Dalğalanını görmək. Şuşaya gedəcəksən, Kəlbəcərə gedəcəksən, düzdür? İnşallah. Çox gənc yaşlarından dönər sataraq özündən kiçik iki qardaşına baxan 20 yaşlı igidimizin şərəfli döyüş yolu Suqovuşan istiqamətində gedən döyüşlərə qatılması ilə başlayıb. Oktyabrın 15-də Şıxax istiqamətində gedən şiddətli döyüşlərdə ağır yaralanıb. Elçinin anası Vüsalə Şükürova oğlu ilə fəxr etdiyini deyir. Getməyə biraz qalmışdı, Allah hamd olsun. Mənə deyir ki, mama, sən şəhid anası olasın. Həmişə söz mənə deyirdi. Quran hamd olsun, həmişə. İndi deyir ki, mama, fəxr eləyirəm, Azərbaycan oğulları torpaqlarımızı aldı. Mama deyir, qanımı tökdüm, canımı qoydumsa da, amma torpağımızı aldıq. Azərbaycanın yeni, şərəfli tarixinin qəhrəmanlarından biri Delçin. Müqəddəs və doğma Qarabağ torpaqlarını geri qaytara bildiksə, bugün qürur və fəxrlə, bütöv Azərbaycanımız var deyə biliriksə, bu, Elçin kimi vətən və bayraq sevgisini bütün hisslərin fövqündə tutan güclü, sarsılmaz oğullar hesabına mümkün oldu. Elçin kimi onlarla, yüzlərlə oğul bugün qəhrəmanlıq salnaməsi yazmağı bacardı. Vətənin şanlı tarix yazan igid oğullarının arxasında bugün tək Azərbaycan dövləti yox, həmçinin hər birimiz vətəndaş olaraq dayanmalıyıq və dayanmışıq da. Ruhi xanım Əliyev indi gəlmişdi, buradaydı, evimizdə idi, Elçinin yanında icra hakimiyyətimizdən gəlmişdi. Təşəkkür edirəm, Elçinin bütün əməliyyatını üstünə götürübdü, bütün malicəsini, müayinəsini üstünə götürüb icra hakimiyyətindən bir yerdə. Allah canından sağ eləsin, hamısına təşəkkür edirəm. Mənim oğlumun xəstəyinə şov yaratmaya xahiş edirəm. Kim istəyir, canına sağ olsun, Allah ömür versin, yəni yardım eləmək istəyən eləsin, təşəkkür edirəm canına, qəlbinə. Yəni, yenə deyirəm, əziyyət vermək istəmirəm heç kəsə, Allah canına sağ eləsin,
hamısına təşəkkür edirəm, hamısına. Digər iki övladınız necə? Oğlandılar. Bəli, Elvin Uğur. Allah onların da canı sağ olsun. Onlarla da fəxr edirəm mən. İnşallah onlar da vətənə sevgisi necədir? Onlar da Elçin kimidir. Vallahi Elçin kimidir. Elvinə deyirəm ki, ortanıza səni göndərməyəcəm elə belə. Deyir ki, mama, mən deyir, tez gedəcəm. İnşallah Elçin qutaran ki, mən gedirəm əskəriyə inşallah. Uğur da deyir ki, mən kəşfiyyatçı olacağam. İnşallah, inşallah. Elçini tam sağlam olduqdan sonra sizin görüşünüzə gətirəcəyimizə söz veririk.